bələdiyə gəldi, Xocasənin bələdiyə rəisi gəldi, heç nə suya baxdı, qastuqunu sığalladı, saçını belə sığalladı, çıxdı, getdi. Son günlər Bakıya yağan yağışlar nəticəsində bir sıra qəsəbələrdə evlərə çirkab sular dolub. Bu qəsəbələrdən biri də Xocasən bələdiyyəsinə aid olan Sultəpə qəsəbəsidir. Qəsəbənin sakinləri kanalizasiya sisteminin zəif olması səbəbindən bu problemin baş verdiyini qeyd edirlər. Sakinlər qeyd edir ki, əraziyə aidiyyatı qurumlarının əməkdaşları gəlsə də problem olduğu kimi qalır. Bax, bu da mənim həyətim. Bax, istəyirsiniz girək evin içinə də, evin içindən də qulaq asın, görün su altdan nətər olur. Bax, mənim orada bir otağım. Bu birinci dəfə deyil, bala, su idarəsi heç də kanalizasiyalar doğru dürüst işləmir. Ondan həmişə də belədir, həmişə belə. Bax, bu sunun içində, mənim evim ortadan ikiyə bölünübdür bu sunun üzündən. Nə qədər zərər dəyibdir? Çox zərər, bala. Bax, orada bir otağım var, pol çürüyüb, bütün beşim suyun içindədir. Girmək mümkün deyil, özünüz də görürsünüz. Lap yaxşı, baxın, görün nə gündədir. Olan, amma su dayansa, lap yaxşı olar. İndi siz baxın, bu gecə biz suyun içində nə tər yatacaq? Heç olmasa, bax, ərazidə olan yanıq söndürənlər gəlib bu suyu... Xeyr, xeyr, heç kim də gəlmədi. Bələdiyə gəldi, Xocasənin bələdiyə rəisi gəldi. Heç nə suya baxdı, qastuqunu sığalladı, saçını belə sığalladı, çıxdı, getdi. Suyu dayandırmaq mümkün deyil. Azərsunun işçiləri gəlib, rəisi gəlib, nazir gəlib, hamısı baxır, amma o suyu dayandıra bilmirlər. Biz uşaq deyilik, suyun ağzını bağlaya bilməzlər. O boyda suyun ağzı, o boyda təzikdə suyun ağzını bağlaya bilməzlər. Bu kanaldır, kanaldan gələn sudur. Heç cürə dayandırmazlar, amma biz pis günə qalmışıq. Evin arxasına keçin, baxın, ortadan iki çağ ayrılıb ev. Batırıb gedirib bu suyun əlində, valla. Neçə illərdir bu belə vəziyyətdə çəkirib. Qış gəldi, bu halda olurum. Yəni bu hələ bu yaxşı haldır, qardaş. Bundan da pis hallar olur, Allahın da olsun. Nə vaxtdan partlayıb budur bu sudurbası? Bu su turbası bir gün baş verib, amma qardaş, tək bu su turbasının partlama məsələsi deyil, bu qış gəldi, yağışlar ki, möhkəm yağır, burada yarım metrəcə su olur. Eyni zamanda sakinlər qeyd edir ki, çirkab suların evlərinə dolması səbəbindən onlara xeyli sayıdə maddi ziyan dəyib, həmçinin övladlarını məktəbə aparmaqda da çətinlik çəkirlər. Sakinlər onlara dəyən ziyanın ödənilməsini və problemin həll olunmasını tələb edirlər. Bu qədər remonta pul qoymuş, 300 minli evim var, bütün sənədləri çıxarışızadır, hər bir şey var. Gəlib ki, gördüyünüz vəziyyət. Uşaq gəlib evə, orta məktəbdən gəlib, çiynimdə aparmışam. Özümdəki bura kimi sudur, suyun içindəyəm. Bunu Allah götürməz, belənsin. Allahın da olsun, Allah götürməz. Bəlalarım versinlər bunlara. Saat 9-dan şeylilə başlayıblar, düz saniyə sədi. 6-ın yarısıdır, hələm heç sinə eləyə bilmirlər. Sağ olsun, asfalt çəkiblər, amma gəlç kanalizasiya sistemi düzgün işləmir. Üçüzlük turbadı çatdıra bilmir. Böyük turba olsa çatdırar da. Belənsinə də olmaz. Bəs artıyatı qurumlara xahiş edirəm artıq dərəcədə bu dəymiş ziyan ödənilsin. Yəni mən evim niyə belə olmalıdır? Bu yağış leysan deyim ki, leysandır bu təbii fəlakət. Bu boş-boşuna bu olan bir şeydir. Bunu özləri eliblər. Məsələ ilə bağlı Azərsu Asıq Səhmlər Cəmiyyəti və Xocasən Bələdiyyəsi ilə əlaqə saxlamağa çalışsaq da telefon zənglərimizə cavab verən olmadı. Xocasən Bələdiyyəsi isə telefonu üzümüzə qapatdı. Sonda onu da xatırladaq ki, kanal 13 olaraq qarşı tərəfindən mövqeyini işləndirməyə hazırıq.